Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Əgər Rusiya Ukraynaya qarşı aqressiyanı davam etdirməyə qərar verərsə, biz birgə sürətli və sərt cavab verəcəyik. Bunu ABŞ dövlət katibi Antony Blinken Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Cenevrədə keçirilən görüşdə deyib. O bildirib ki, bu görüş deskalasiyaya nail olmaq və Rusiyanın Ukraynaya qarşı təcavüzünün qarşısını almaq üçün davam edən səylərin bir hissəsidir. Mən müttəfiqlərimiz və tərəfdaşlarımızla eyni zamanda Ukrayna rəsmiləri ilə müzakirələrdən gəlirəm. Biz hamımız yaxın koordinasiyadayıq və narahatlıqlarımızı bölüşürük. Lakin əgər bu yol qeyri-mümkün olarsa və Rusiya Ukraynaya qarşı aqressiyanı davam etdirməyə qərar verərsə, biz birgə sürətli və sərt cavab verəcəyik. Mən bu görüş imkanından istifadə edərək sizinlə birbaşa olaraq müttəfiqlərimizin ortaq fikrinə həmçinin sizin qaldırdığınız narahatlıqlarla və həmçinin Rusiyanın hərəkətləri ilə bağlı bizim dərin narahatlıqlarımıza yönəlmiş konkret ideyaları bölüşmək istədim, ABŞ dövlət katibi deyib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.